أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم هذا يوم ينفع الصادقين صدقهم لهم جنات تجري من تحتها الأنهار خالدين فيها أبدا رضي الله عنهم ورضوا عنه صدق الله العلي العظيم أزمة من قردش وباز الله همز السلام ديرم الله تندل هرمش إن شاء الله Elədiyiniz əməllər qəbul olsun. Gördüyünüz xeyir işlər inşallah Allahın razılığını qazandırsın. Günlərim istəyirəm Allahın razılığı haqqında və o əməllər ki Allahın razılığını qazandırır, onlarla sizi özümü tanış edirəm inşallah. Oxuduğum ayənin tərcümə ilə Maide Suresinin 119-cu ayəsində Allah təala buyurur ki, qiyamət günü bugün elə bir gün olacaqdır ki, düz insanların, Allah üçün yaşayan insanların yeri cənnətdir. Yəni bütün nemətlər və bulaqlar orada axan bir məkandır. Və onlar ki, cənnətə düşürlər, rəziyallahu ənhum, Allah onlardan razı olacaqdır. Və razu ən, onlar da Allahdan razı olacaqlar ki, zəhmətlərin qarşılığını aldılar. Razılıq deyəndə iki dənə şey, iki məna nəzərdə alınır. Bir insanlara nisbətdə, bir də Allaha nisbətdə. İnsana nisbətdə Əllamə Təbətəvay buyurur ki, razılıq insanda o deməkdir ki, insanın istəyinə uyğun bir şeylərə çatması və bir şeyləri qazanması deməkdir. Amma Allahın razılığı nə deməkdir? Bəzi alimlərin açıqlaması bu üzrədir ki, Allah Taala əgər insandan razı olsa ona savab və onu əzabdan qoruyar. Allahın razılığı insana qarşı Allahın diqqəti deməkdir. Razılığa səbəb olan əməllər Quran ayələrində və hədisdə 3 dənədir əsasən. Hər kəs bu üç işi görsə Allah ondan razı olar. Allah ona həm savab, həm neymət, həm də qiyamətdə onu ateşdən xilas edər. Birinci səbəb ki, Allahın razılığını qazandırar, Nisa Suresinin 104-cü ayəsidir. Allah təala buyurur, Bismillahirrahmanirrahim, La xeyrə fi kəsirin min nəcvahu. Pısıldamaq, qulaq-qulağa söz danışmaq, Allahın xoşuna gəlməz, onda heç bir xeyri yoxdur. İllə budur ki, əgər bir nəfərin qulağına bir şey deyilsəsə də, orada gələk bu işləri görəsən ki, Allahın razılığına səbəb olar. İllə mən əmərə bir sədəqətin, kiməsə də kömək edirsən ki, xeyr iş görsün, ona yol göstərirsən. Əv mərufin, ya da bu üçün cəmiyyətdə istəyirsən bir şeylər Allahın istədiyi kimi yaşasın. Əv silahı beynən nas, kimisə də qulağına, ya qırağa çəkib söz deyirsən ki, istəyirsən kimlərisə barışdırasın, küsürləri bir-birindən təzdən dost eləyəsən. Və mən yəfəl zəlikə ibtiqa mərzat illah, hər kəs Allah razılığı üçün sədəqənin yayılmasına, Peyğəmbər sünnətin yaşadılmasına, müsəlmanın arasının barışmasına kömək eləsə Allahın razılığı üçün fəsəvfə nöqtihi əcrən əzimə. Allah ona qiyamət günü ən böyük savab və əvəz verəcəkdir. Yəni birinci səbəb ki, Allahın razılığını qazandırar, insanları göl göstərməkdir üç cəhətdən. İkincisi budur ki, Allah Teala Tövbə Sürəsinin 100-cü ayəsində buyurur, Əuzu billahi minəşşeytanirracim. Allahın razılığını qazandırar insan iman və salih əməl sahibi olsun. وَالسَّابِقُونَ الْاَوَّلُوا مِنَ الْمُهَاجِرِينَ Onlar ki, Allah yolunda hicrət elədilər, onların həm imanı var idi ki, hicrət elədilər, çətinliyə, sıxıntıya dözdülər. وَالْاَنْصَارِ Onlar ki, köçənlərə kömək elədilər. وَالَّذِينَ تَبَعُونَ بِاحْسَانِ Özü də ki, köçənlərə kömək eləyənlər ehsan elədilər. Yəni, özlərin ehtiyacı olduqları, özlərin sevdiklərini kiməsə verdilər. Yəni kiməsə dəstək olmaq Allahın razılığına səbəb olar ki, Allah təala buyurur, rəziyallahu ənhum, Allah onlardan razı olar. Bu ikinci əməl Tövbə Sürəsində qeyd olub ki, Allahın razılığını qazandıran əməllərdəndir. Üçüncüsü budur ki, Allahın verdiyi nemətə şükür eləmək. Hər kəs Allahın ona verdiyi nemətə qarşı şükür etsə Allah ondan razı olar. Nemətə şükür deyəndə nə deməkdir? İki dənə məna tutmaq olar burada. Birincisi budur ki, insan başqalarının nisbətdə məsuliyyət hiss eləsin. Yəni özünə nə cür ki, istəyir bir xeylər çatsın, başqalarının da xeyir qazanmasında özünü vəzifəli bilsin. Yəni necə ki, Peyğəmbər sallallahu buyurub ki, hər kəs səhər tezdən oyana, amma müsəlmanlara fikirləşmir, o adam müsəlman deyil, qalmış ki, möminliyi barəsində söz deyilə. Şükür neymətin ikinci nümunəsi budur ki, əmr bir məruf nəhyəz münkər. Yəni Allah sağa ilim verib, Allah sağa imkan verib ki, elə bilirsən cəmiyyətdə yaxşılıqlar yaşadılsın və pisliklər aradan geçsin, gələk onların yolunda addım atasan. Onda Allaha şükür eləmiş olarsan və üçüncüsü də budur ki, neymətin şükürünün üçüncü misalı,
Hədislər bizə buyurur ki, Allahın sənə verdiyi nimətlərdən zəkat və xums verəsən. Yəni kasıbların əlindən tutasan. Quran-ı Kərimdə Allah təala buyurur ki, haqqun lis-saili vəl-məhrum. Yəni insanın halal qazancında ehtiyacların, kasıbların, imkansızların haqqı vardır, onu vermək lazımdır. Haramın barəsində Allah heç nə buyurmur. Sən haramın haqqında heç bir bərəkət və xeyir yoxdur. Allah təala buyurur ki, yəni əlinə gəldi halal qazanc, ondan kasıba versən, o deməkdir ki, sən nemətə şükür edibsən və Allahın razılığını qazanarsan. Allahın razılığını qazanma haqqında son iki dənə hədisi də oxuyum. Ki İmam Sadiq əleyhissalam buyurur, hər kəs Allah üçün dost ola, Allah üçün düşmən ola, Allah üçün Allah yolunda bağışlaya, onun imanı kamildir və Allah ondan razıdır. Bu hədis nümunə təfsirində gəlibdir, 24-cü cildinin 26-cı səhifəsində. Və sonuncu hədis ki, Peyğəmbərdən nəql olunur Allahın razılığı haqqında. Peyğəmbər buyurur ki, namaz Allahın razılığını qazandıran əməllərdəndir. Bilirsiniz ki, namazın haqqında dində çoxlu hədislər var. Amma bəzi hədislər var ki, namazın əhəmiyyətini daha çox insana dərk elətdirə bilir. Bugünkü mövzumuza uyğun olaraq hədis seçmişəm. Peyğəmbər buyurur ki, qalə Rəsulullah, əs-salatu min şəraid din. Namaz dinin şəriyə hükümlərindəndir. Və heç kim inkar edə bilməz ki, bir nəfər deyə mən dini qəbuləyirəm, amma ibadəti, namazı qəbuləmirəm. Olmaz. Peyğəmbər buyurur ki, dini mən sizə tanıtırdım. Namaz da dinin şəri hükümlərindəndir. Və namazın çoxlu təsirləri vardır. Bu hədisdə bir neçəsini bizə Peyğəmbər tanıtdırır. Və fihə mərzatir Rabbi əzzə və cəl. Hər kəs namaz qılsa Allah ondan razı olar. Mövzumuza yoğun olaraq Peyğəmbərin namaz haqqında buyurduğu bir sözdür ki, namaz insanı Allaha yaxınlaşdırar. Və hiyə min hacul ənbiya. Namaz qılmaq peyğəmbərlərin adətlərindən, peyğəmbərlərin sünnətindəndir. Və lil müsəlli hubbul mələikə. Hər kəs namaza dursa, mələklərin sevimlisi olar. Və hudən və imanun. Namaz insana hidayət verir. Namaz insana iman verər. Və nurul mərifə. İnsana haqqı batıldan ayırmağa kömək edir. Namazın içində insan həm dua edir, həm Allahdan yol göstərmək istəyir. Ona görə də Peyğəmbər buyurur ki, nurul mərifə. İnsan namaz qılandan sonra çıxar dünyaya, dünyada baxar görə ki, haram nədir, halal nədir. Allah insana ibadətin nəticəsində kömək edir ki, günahı və vacibatları tanısın. Və sonuncusu və çox insanların soruşduğu və ehtiyaclı olduğu məsələlərdən vardır ki, buyurur ki, əs-salatu bərakatun fir-rizq. Namaz insanın ruzisinə bərəkət gətirir. Namaz qılmayan ola bilər çoxlu qazanar, amma bərəkət olmaz. Bərəkətin bir mənası budur ki, düzgün yerdə xarışlamaz. Yəni əlindən elə bir yerə çıxmaz ki, sonra heyfsinini və yəni narasını keçirir ki, mən bu qədər zəhmət çəkdim, qazandım, amma sonuçda istəmədiyim yerdə sərf olundu. Peyğəmbər buyurur ki, hər kəs namaz qılsa Allah ondan razı olar və Allah onun ruzisinə bərəkət nazir elər. Bu hədis də Xisal kitabının 522-ci səhifəsində gəlmişdir. Bəli, əziz dinləyicilər, Allah insandan razı olar, Allah insanın həyatına bərəkət verər, əgər bu üç dənə əmələ diqqət eləsə və ən əsası da budur ki, namaz qılıb dua eləyə ki, Allahın ondan istədiyi əmələr ona qismət olsun. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.